Geniş ərazilərdə ən böyük problem kör nöqtələrdir. Adi kameralarla hər istiqamət üçün ayrıca cihaz quraşdırmaq lazımdır. Belə olduqda quraşdırma çətin, kabellər çox, xərclər artıq olur. Artıq tək bir kamera 360 dərəcə tam ərazi nəzarəti təmin edir. Dahua'nın Vizmine panoramik kamera seriyası kör nöqtələri aradan qaldırır və bir neçə kameranın yerini tutur. Eyni zamanda iki əsas istiqamətdə fokuslanmış nəzarət variantı da mövcuddur. Beləliklə, sistem həm geniş, həm də kritik istiqamətlər üçün optimal şəkildə işləyir. Əgər geniş ərazini 360 dərəcə bir nöqtədən izləmək istəyirsinizsə, yaxud iki əsas istiqamətdə fokuslanmış nəzarət lazımdırsa, sizə uyğun variantı seçə bilərsiniz. Bu sistem insan və avtomobil hərəkətini ayırır, lazımsız siqnalları filtr edir, operatorun diqqətini yalnız real risklərə yönəldir. Ağıllı video sıxma sayəsində internet yükü azalır, video arxivi uzanır. Suya, toza və zərbəyə davamlı korpus isə sərt şəraitdə fasiləsiz işləməyə imkan verir. Nəticədə daha az kamera, daha az xərc, daha az texniki müdaxilə ilə maksimum təhlükəsizlik əldə edirsiniz. Dahua'nın Vizmine panoramik kamera seriyası ilə perimetrinizi vahid şəkildə qoruyun və ən uyğun variantı seçmək üçün bizimlə əlaqə saxlayın.